bugündən dostlar bir etiraf rubrikası hazırlamışıq. Bax Yaşar, sən qabağına 3 dənə kağız qoymuşuq. Əvvəlcədən deyirsən başladım ki, etiraf eləyirəm ki, üçündən birini seçirsən. Vay. Orada nə olacaq? Bir dənə belə duv duv. Onu oxumaq lazımdır. Hə, oxumaq lazımdır. Amma götür. Mənim bəxtimə nə çıxacaq o? Yazı var. Yazı var. O biraz maraqsız olar. Etiraf. Etiraf edirəm ki, bir dənə etiraf elə. Onda olur maraqlı. Okey, yaxşı. Da nə oldu? Hər yerdə eləyə bilərsən. Burada başqa da axı. Etiraf edirəm ki. Etiraf edirəm ki, Ülvi deyir. Ya, ya, ya. Özün, özün. Etiraf edirəm ki. Buyur. Birini seç, amma promoy oxu. Aa, yox. Məni toya çağırsanız peşman olmarsınız. Əslində olarsınız yəni. Amma birinci seçdiyim yox. Mən niyə görə? Bilirsiniz necədir? Olmaz ona görə ki, o vəbşi ayıbıymış. O oxumadığım dostlar ona görə ki, yəni ədəb ərkən etika söhbəti var. Hamı bilir. Yox, bilirəm. Yenə də at çəkmək olmaz. Sadəcə mən o şeydən razı deyiləm. Nəyə görə? Çünki misal üçün də biz sən necədir Ülvi? Məsələn bir dənə şey deyim mənim əziz dostum. Hər kəsin öz hər müğənninin, hər aparıcının, hər aktyorun öz görünüşü var, öz necə deyim, tamaşaçı tərəfindən qəbul olunuşu var. Bəli. Mən Yaşar bir cürə qəbul. Mən yəni ki, gəlin burada başqa cürə hərəkət eləyim. Həyatda necə burada da elə. Burada da baxmayaraq ki, mənim əzizlərim verişə çağırmışsınız, təşəkkür edirəm. Burada suallar ola bilər daha çox. Mən ərk edədim və siz də ərk eləyib dediniz, okey. Başqa veriş olsa deyərdi, yox, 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 oxu. Bu sən, siz mənim dostlarımsınız və dediniz ki, yox, okey, olsun o bir sual. Olmaz niyə? Çünki mən özümə sıxışdırmıram da, başa düşdünüz, onun oxumaq özüm üçün. Ona görə də o hörmətsizliyə eləmərəm. Paşa düşdü, amma... İndi mən üzr istəyirəm, üzr istəyirəm. Bunu yazan var, ha, bu. Bu, onu fikirləşmir, sən ağılda dövür. O istəyir ki, o verilişdə maraqlı olsun, biraz indi onun işi o da, verilişi o da. Sadəcə, bilirsiniz necədir? Mən bir şeyə narazı deyirəm, ümumiyyətlə bizim show biznesdə, bizim sferada. Biz nədənsə hər şeydən qorxuruq, ümumiyyətlə yumoristik veriliş olduğunu qəbul edirik. Mən sənə bir dənə şey deyim, adam var ki, necə gəldi danışar, necə gəldi deyər, mən eləməmişdim ki, sabah filan şeydə olanda deyər ki, Ülvi yazmışdı, mən doxudum da, okey. Amma yaraşmaq məsələsi var da. Mənə yaraşmır ona. Amma bilirsiniz nəyə görə? Mənə yaraşmayan şeyi geyinmirəm. Sabahsüyün bəzi tamaşaçılar var ki, misal üçün, televiziyadan baxanda başqa ölkələrin verilişlərinə deyirlər ki, ayda necə səmimidir, necə başqa cür olur. Səmimi ilə də biraz başqa şeyi qarışdırmayaq da. Elə müğənnilər, elə aktyollar gəlib orada başqa tərəflərini, yumoristik tərəflərini göstərir. O başqa. Onu bağlayaq, o mövzunu bağlayaq. O başqa. O mövzunu bağlayaq. Burada Raminin tərəfin tutan var. Aha, diqqət. Raminin tərəfin tutan var. Diqqət. Bir tamaşaçımız yazıb ki, Raminin xətrinə, dəyənin xətrinə dəyərəm. Qırıcı söz atmayın, ha. Baxın, bu tamaşaçımız yazıb və tamaşaçımız da... 28-54. Bəli, budur. Bəli. Sağ olsun. Ver, mən göstərim onu. Adı, Algobiyan adına baxım, adına baxım. Tabirə xanım. Tabirə xanım, təşəkkür edirəm. Ala, özür dilerim. Nömrə, nömrə, nömrə. Gəl, gəl, nömrə, bir də. Əqvə zəncələsinlər. Həy, bir də oraya nömrə istəyir. Mənim anamdır, gözəl anamdır. Salamlarımı göndərəm, anamdır. Oradan əla. Deməli, o mesaj mənə idi. Yəni, heç kim mənim xətrimə dəyənməz, anam mənim arxamda, dəmək ki. Ay, maşallah. Allah ömür versin. Allah ömür versin. Oxşuyur, ha.